Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərin saat 16 buraxılışı nərbinizi xoş gördük. Ölkə və dünya gündəmi ilə qarşınızda studiyada Mümtaz Xəlilzadədir. Anonslardan başlayırıq. Birinci vitse-prezident Mehriban Əliyeva olimpiyadada gümüş medal qazanan Alfonso Dominguez-i təbrik etdi. Turistlər Şuşada yallı getdi. Mədəniyyət paytaxtımızda həftə sonu müşahidə olunan turist axını birbaşa bağlandığımızda. Belarus üzərində Ukrayna dronları vuruldu. Krımda isə Rusiyaya məxsus daha bir gəmi sıradan çıxarıldı. 9 nəfər bir avtomobildə qəzaya düşdü. 3-ü həlak oldu. İndisə ətraflı təqdim edirik. Bakı şəhərində keçiriləcək Formula 1 yarışı ilə əlaqədar viza prosedurları sadələşdirilir. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncam əsasən Bakıda keçiriləcək Formula 1 yarışı ilə əlaqədar ölkəyə gələn əcnəbilər və vətəndaşlığı olmayan şəxslər tələb olunan müvafiq sənədləri təqdim etməklə 2024-cü ilin avqustun 15-dən sentyabrın 30-adək Azərbaycanın beynəlxalq hava limanlarında viza ala bilərlər. Sərəncamdan irəli gələn məsələlərin həlli Xarici İşlər Nazirliyinə və Dövlət Miqrasiya Xidməti tapşırılıb. Birinci vitse-prezident Mehriban Əliyeva Alfonso Dominguez'in olimpiya oyunlarında gümüş medal qazanma münasibəti ilə paylaşım edib paylaşımda deyilir. Boksçu, gümüş medal sahibi Alfonso Dominguez'i səmimi qəlbdən təbrik edirəm. Azərbaycanı Paris yay olimpiya oyunlarında layiqincə təmsil edən idmançımıza güc, enerji, yeni qələbələr və nailiyyətlər arzulayıram. Növbədən kənar seçkilərlə əlaqədar qeydə alınan namizədlərin seçki dairələri üzrə siyahısı dərc edilib, siyahısı Mərkəzi Seçki Komissiyasının saytında yerləşdirilib. MSK qeydə alınan namizədlərin seçki dairələri üzrə siyahısının dərc olunmasını səs vermə gününə azı 20 gün qalana dək təmin eləməlidir. Hörmətli tamaşaçılar, ötən buraxılışımızda da xəbər verdiyimiz kimi mədəniyyət paytaxtımız Şuşada yerli turizmin ən sevilən marşrutuna çevrilib. Demək olar ki, hər gün şəhərdə turist axını müşahidə olunur. Xüsusən də həftə sonları Şuşada əsil qələbəlik olur. İndi biz Şuşada olan əməkdaşımız Ayşən Cümşüdova ilə birbaşa bağlantı yaradırıq. Şəhərdəki ab-havanı məsələ Ayşəndən öyrənəcəyik. Ayşən, buyurun, Şuşada turistlərin ən çox diqqətini çəkən nələrdir? Efirdə siz eşidirik sizi. Şuşadayıq, çəkilişlərimiz davam edir. İşğaldan azad olunmuş ərazilərimizə gələn zaman üzümüzdən bu təbəssüm heç bir zaman əskik olmur. Çünki burada qarşılaşdığımız mənzərələr həqiqətən də çox ürək açıcı bir mənzərədir. Eyni zamanda bu izdihamın özü belə sözün əsl mənasında Şuşanın gözəlliyinə bir gözəllik qatır. Aşağıda böyük bir avtomobil karvanı ilə biz qarşılaşdıq. Hətta hərəkət etməkdə çətinlik çəkdik. Addım-addım biz Cıdır düzünə bura qədər gəlib çata bildik. Bu insan Onları da görürsünüz, balacasından böyünə hər kəs Şuşanın gözəlliyinə buradan seyretmək üçün gəliblər. Müxtəlif bölgələrdən burada yerli və xarici turistlərə rast gəlmək mümkündür. Gəlin elə bax, burada öz xeyir duası ilə Cıdır düzünə qalxan sakinlər var. Xoş gördük, xeyir dua edək də gəldiniz. Buyurun, eşidirsiniz. Biz böyük bir elə bir şey arzumuza çatdıq, niyyətimizə çatdıq ki, gözəl yurdumuz, elimiz, obamız Şuşaya gəldik. Qalamıza gəldi. Allah bu günlə min şükür. Allah Erməniyə ləhlət eləsin. Bizim ordumuzu saxlasın. Qazilərimizi can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Biz bunların hamısını onlara borçluyuq. İnşallah. Xoş gördük burada sizi. Xoş istirahətlər sizə. Ol, bəli, bəli, elə bizim bu digər vətəndaşımız kimi burada digər yerli turistlər də hər bir nağzında bir xeyir dua var. Bəs Cıdır düzündən isə çox gözəl bir xoş sədalar gəlir, musiqi sədaları gəlir. Gəlin biraz ora doğru hərəkət edək insanlarla birlikdə. Görürsünüz, çox böyük bir izdiham yaşanır, hərəkət etməkdə çətinlik çəkirik. Və onu da qeyd edim ki, burada həm də məhz 30 ildən sonra, 30 illik bir fasilədən sonra məhz Şuşa sakinləri də artıq bura köçmüş, burada məskunlaşmış Şuşa sakinləri də məhz burada istirahətə gəliblər. Məhz belə Cıdır düzünü çox gözəl, qarış-qarış gəzirlər. Biz biraz əvvəl ötən buraxılışlarımızda verdik Şuşa qalasında olduq. Orada da çox böyük bir izdiham yaşanırdı. Hətta bu irəli göstərək sizə necə gözəl bir mənzərədir. Qarabağın ən gözəl regionlarından biri də məhz Şuşadır. Azərbaycanın o incisidir Şuşa ki, məhz
buranın füsunkar gözəl təbiəti, gözəlliyi insanlarda çox gözəl bir ab-hava yaradır. Məhz bu izdihamla da Şuşanın gözəlliyinə gözəllik qatılır. Onu da qeyd edək ki, məhz burada vurguladım ki, Şuşa sakinləri də burada istirahət edirlər. Bura onlar qısa bir zamanda ötən aylarda məhz köçü baş tutdu və onu da bildirim ki, İşğaldan, torpaqlarımız işğaldan azad olunduqdan sonra mərhəlli şəkildə 20 minə yaxın sakin məcburi köçkün öz doğma torpağına qayıtdı. 2026-cı ilin artıq sonlarında isə artıq birinci böyük qayıdışın birinci mərhələsi yekunlaşacaq və bununla da 140 min insan öz doğma torpağına qovuşacaq. Məhz bu mərhələdə əlbəttə ki, tikinti quruculuq işləri, yenidən qurma işləri sürətli şəkildə həyata keçirilir ki, məhz böyük qayıdışın ikinci mərhələsində də bu artım daha çox olsun. Biz bura gələn zaman dediyim kimi böyük bir avtomobil karvanı ilə qarşılaşdıq. Çox böyük bir sıxlıq var idi. Əlbəttə ki, bu 2022-ci ildə müntəzəm avtobus reisləri istifadəyə verildi Qarabağa işğaldan azad olmuş ərazilərə. Məhz indiyənə qədər isə 774 avtomobil reisi həyata keçirilib və bu da ümumilikdə 31.500-dən çox sərnişin deməkdir. Ancaq bununla yanaşı biraz əvvəl gördüyümüz kimi fərdi avtomobillərlə gələn şəxslər də çox böyük üstünlük təşkil edir. Burada biz xarici turistlərlə də rastlaşdıq və qarşıdakı buraxılışlarda bu haqda da daha ətraflı məlumatlar verməyə çalışacağıq. Canımız biraz olduqca uzun çəkir, ancaq istərdim ki, biraz daha sürətli hərəkət edək və qarşıdakı izdihamı sizə göstərək. Sözün həqiqi mənasında Şuşanın gözəlliyinə gözəllik qatır bu izdiham. Toy bayram qeyd edirlər. 30 illik bir fasilədən sonra insanlar öz doğma torpaqlarında belə gözəl toy bayram edirlər. Balacasından böyüyünə hər kəs buradadır. Respublikamızın bütün regionlarından bura üst tutublar. Musiqi sədaları Şuşanın hər bir nöqtəsindən eşidilir deyə bilərik. Biz də sürətli şəkildə həmin izdihama doğru irəliyirik ki, həmin bu gözəl mənzərəni sizlərə də yaxından göstərək. Eyni zamanda Cıdır düzün hər bir tərəfində insanlar məskən salıblar. Burada kimlər piknik edirlər, nemətlərdən dadırlar və Şuşanın gözəlliyinə buradan heyran qalırlar. Məhz budur Cıdır düzündə Respublikamızın o möhtəşəm yallısı, məhz Azərbaycan vətəndaşları tərəfindən həyata keçirilir belə gözəl ifalar. Şuşanın gözəlliyinə gözəllik qatılan mənzərə bax budur. Azad Şuşa bax budur. Yenidən dirçələn, yenidən çiçək açan Şuşa bax budur. İnsanların simalarındakı bu təbəssümü görməmək mümkün deyil həqiqətən. Onlar 30 ildən sonra məhz belə öz doğma torpaqlarına qovuşub belə gözəl musiqi sədaları altında rəqs edirlər. Bütün efirimiz boyu bu gözəl mənzərəni sizə təqdim etmək istərdik, amma əsaslar olsun ki, bir vaxt limitimiz var, ancaq qarşıdakı buraxılışlarımızda daha gözəl rəngarəng məqamları sizlərə təqdim etməyə çalışacağıq. Hələ ki, bizdən bu qədər, bunun söz yenidən sizdədir. Təşəkkür edirik. Ayşən bəli, mədəniyyətimiz də elə öz yerinə, yurduna, elin obasına qayıdır. Necə ki, Türk mədəniyyəti də Avropaya qayıdır. Macaristanın Buqats bölgəsində təşkil olunan türk xalqlarının qurultayını məsələ belə adlandırmaq olar. Qurultaya Macaristanın ev sahibliyi etməsi isə xüsusi əhəmiyyətə malikdir. Bu barədə indi bizlə Buqatsdan birbaşa bağlantıda olan xüsusi müxbirimiz Elzar Ağayev danışacaq. Elzar, efirdəsiz. Buyurun, eşidirik sizi. Bəli, Mümtaz, türk qurultayı davam edir Macaristanın Buqats
bölgəsində bu gün məndən arxa fonda da yəqin ki görürsünüz ayrı-ayrı türk xalqlarının döyüş ənənələrini özündə əks etdirən yarışmalar keçirilir. Atlılar uzaq məsafədən hədəflərə ox atırlar, nizə atırlar, qılıncla döyüşürlər və həm yarışırlar, həm də qədim türk ənənələrini, döyüş ənənələrini qurultaya gələnlərə nümayiş etdirirlər. Qurultayda eyni zamanda ayrı-ayrı ölkələrin stendləri də təşkil olunub. Azərbaycanın da böyük bir stendi var qurultayda. Orada Azərbaycan xalçaları, Azərbaycan mədəniyyətini özündə əks etdirən digər suvenirlər təqdim olunur. Xalqımızın qədim mədəniyyəti haqqında ətraflı məlumat verilir. Axşam təqdim edəcəyimiz sujetdə, 20 buraxılışında təqdim edəcəyimiz sujetdə bu barədə biz ətraflı məlumat verəcəyik. Eyni zamanda ayrı-ayrı xalqların qurultay çərçivəsində mətbəx nümunələri təqdim olunur gələnlərə. Bundan əlavə, dünən də biz bu barədə məlumat vermişdik, çadırlar qurulub, hər xalqın özünə məxsus, hər türk obasının özünə məxsus çadırları qurulub və o çadırlarda da həm qədim türk xalqlarının ənənələri göstərilir. Çadırların qarşısında isə dulusçuluq, dəmirçilik məmulatları hazırlanır və qədim türklərin əsas məşğuliyyətləri haqqında məlumat verilir. Qədim türklərin əsas fəaliyyəti bilirsiniz, əsas həyat tərzi köçərlik olub. Bax, köçəri mədəniyyəti haqqında da ətraflı məlumat verilir. Eyni zamanda qurultayda ən böyük çadır Attila çadırı adlanır. Burada isə qədim maqyarların, yəni indiki macarların əcdadlarının hazırki Macarıstan ərazisinə gəldikdən sonra yaratdıqları mədəniyyət haqqında məlumat verilir. Eyni zamanda antropoloqların əldə etdiyi nümunələr nümayiş etdirilir. O çadır haqqında da ətraflı məlumat verəcəyik. Mümtaz, onu da diqqətinizə çatdırım ki, qurultay olmaqla bərabər həm də burada elmi müzakirələr həyata keçirilir. Ayrı-ayrı türkoloq alimlər türklərin qədim ənənələri haqqında apardıqları araşdırmaların, eyni zamanda genetiklər öz araşdırmalarının, macarların keçmişi ilə bağlı elmi tədqiqatlarının nəticələrini burada bir-birləri ilə həm də qurultaya gələnlərlə bölüşürlər. Son xəbərlər bu qaçdan bunlar idi. Mümtaz, söz sizdə. Ezar, təşəkkür edirik. Məlumat üçün çox sağ olun. Hörmətli tamaşaçılar, müharibə xəbərləri ilə davam edəcəyik indi. İsrail ordusu Qəzza zolağına hava və artilleriya zərbələrini davam etdirir. İsrail müdafiə qüvvələri bu dəfə məktəbi hədəf alıb. Təhsil müəssisəsinin binasına endirilən 3 raket zərbəsi nəticəsində 100-dən çox insan həlak olub. Bu barədə Qətərin Əl-Cəzirə telekanalı məlumat yayıb. Hadisə anında binada səhər namazının qılındığı vurğulanır. İsrail hərbiçiləri öz növbəsində Telegram kanalında zərbənin məktəbdə yerləşən Həmasın komando nəzarət mərkəzinə endirildiyini bildiriblər. Rusiyanın hava hücumundan müdafiə qüvvələri gecə saatlarında Ukraynaya məxsus 32 ədəd pilotsuz uçuş aparatını məhv edib. Rusiya Müdafiə Nazirliyi bu barədə məlumat yayıb. Kursk, Bryansk və Belqrad vilayətlərində antiterror əməliyyatı rejimi tətbiq edilib. Ukraynanın ali siyasi və hərbi rəhbərliyi Kursk vilayətindəki əməliyyatla bağlı sussa da, Ukrayna hərbiçiləri artıq Rusiya ilə sərhəd rayonlarından videolar paylaşmağa başlayıblar. Sosial şəbəkələrdə bir qrup Ukraynalı əskərin Sujada Gazpromun filialının qapıları qarşısında bayraqla dayandığını əks etdirən video yayılıb. Belarusun hava hücumundan müdafiə qüvvələri ölkənin cənubunda bir neçə hədəfi ehtimal ki, Ukrayna istiqamətindən uçan PUA-ları məhv edib. Bunu Belarus prezidenti Aleksandr Lukaşenko məlumat verib. Lukaşenkonun sözlərinə görə Belarusun hərbi hava qüvvələri yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib. Зачем это Украине, я не понимаю. Нам надо разобраться. Но мы, как я говорил, четко определялись с ними и довели до них эту информацию, что без ответа любые провокации не останутся. Поэтому Министерству обороны, Генеральному штабу Беларуси приказано привести соответствующее мероприятие для того, чтобы надежно обеспечить безопасность нашего государства. Ukrayna Müdafiə Nazirinin Baş Kəşfiyyat İdarəsi Kırım Yarımadasında əməliyyat keçirib Rusiyaya məxsus yüksək sürətli Tunets qateri məhv edilib. Çernomorsk yaxınlığında həyata keçirilən əməliyyat zamanı daha 3 gəmi də zədələnib. Və
Hörmətli tamaşaçılar, Braziliyanın São Paulo ştatında isə sərnişin təyyarəsi qəzaya uğrayıb. Təyyarənin göyərtəsində 57 sərnişin və 4 heyət üzv olub. Qəzadan sağ çıxan yoxdur. Təyyarə Vinyedu şəhərində yaşayış məhəlləsinə düşüb. Ölkənin hərbi hava qüvvələrinin məlumatına görə hadisə baş verməzdən əvvəl təyyarədən yerüstü xidmətlərə qəza siqnalı göndərilməyib. Hadisənin səbəbləri ilə bağlı araşdırma aparılır. Faciə ilə əlaqədar Braziliyada 3 günlük matəm elan edilib. Boeing şirkətinin Starliner heyəti Beynəlxalq Kosmik Stansiyadan ayrıla bilmir. Bu barədə NASA nümayəndələri Starliner kapsulunda yaranan çətinlikləri şərh edərkən deyib. Hadisənin Beynəlxalq Kosmik Stansiyaya növbəti uçuşa mənfi təsiri istisna edilmir. Starliner kosmik raketində start götürdüyü andan bir sıra nasazlıqlar yaranıb. Əsas problem yerin orbitində Beynəlxalq Kosmik Stansiya ilə cütləşmə zamanı baş verib. Belə ki, raketin 28 reaktiv mühərrikindən 5-i sıradan çıxıb. Məsələnin həlli istiqamətində işlər gedir. NASA Beynəlxalq Kosmik Stansiyaya növbəti uçuşu təxirə salmağı məsləhət görür. And have nearly all working again, but still aren't certain. SpaceX şirkətinin Beynəlxalq Kosmik Stansiyaya avqustun 18-də nəzərdə tutduğu Crew-9 adlı missiyası sentyabrın 24-nə təxirə salınıb. Bu, onunla bağlıdır ki, NASA Starliner heyəti üçün yalnız 2 astronavt göndərə bilər. Kosmik aparatın maksimal heyəti 4 nəfərdən artıq olmadığını nəzərə alsaq, Starliner üzvündən yalnız 2 nəfər yerə qaytarıla bilər. Onlar orbitə qalxacaq, digər 2 astronavtla birgə gələn ilin fevral ayında Beynəlxalq Kosmik Stansiyanı tərk edəcəklər. NASA-nın sifarişi ilə Boeing şirkəti tərəfindən hazırlanan kosmik aparatın heyət kapsulu 10 dəfəyə dək təkrar istifadə oluna bilər. Məmməd Məmmədli, Leyla Cavad, ASTV Xəbər. Hörmətli tamaşaçılar, yenidən ölkə gündəminə qayıdırıq. Zərdabda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Zərdab rayonunun İşıqbağı kəndində Ağsu Kürdəmir imişdi. Avtomobil yolunda qeydə alınıb. Ağcabədi sakini Niyamətdin Quliyevin idarə etdiyi avtomobilin aşması nəticəsində 3 nəfər dünyasını dəyişib 6 nəfər xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. Bakıda isə növbəti ümum şəhər məcliyi keçirilib, küçə və məhəllələr təmizlənib. Yaşıllıq sahələrinə qulluq göstərilib. Yol kənarlarında rəngli güllər əkilib. Parklarda qazon örtüyü yenilənib. Hörmətli tamaşaçılar, indi isə sizə olduqca maraqlı bir sənətlə məşğul olan ustadan danışacaq. O usta ki, taxta üzərində çəkdiyi portretlərlə tanınır. Ancaq bu portretləri qələmlə, yaxud da ki, mürəkkəblə yox, xüsusi vasitə ilə, yəni yandırma üsulu ilə canlandırır. Söhbət kimdən gedir, izləyək biləcəyik. Rəşid usta 20 ildən çoxdur taxta materiallarından məişət əşyaları və suvenirlər hazırlayır. Ancaq son bir neçə ilini sırf rəsim çəkməyə sərf edib. Bu qədər tanımıram deyənə mən bu rəsim işlərini təzə görürəm. Çoxdan ki, vərdişim deyil. Nəli 8 yaşım var, cəmi 5 ildir bu işlə məşğulam. Emalatxanasını gəzdiyidə məlum olur ki, tarixi şəxsiyyətlərin portretlərini canlandırmağa xüsusi önəm verir. Ancaq digər janrlarda da çəkdiyi rəsimlər az deyil. Müxtəlif üsullardan istifadə edirəm. Hazır şəkilin məsəl üçün taxtanın üzünə kopyalayıb, qarabasanla o cürdə işləyirəm. Özümün yaratdığım əsər olanda ki, təsəvvürümlə yaradıram, qara karandaşla işləyirəm kağıza, xoşuma gəlirsə onu taxtanın üstünə köçürdürəm, sonra başlayıram yandırmağa. Rəşid Kazımov qısa müddət ərzində maraqlı işlər ərsəyə gətirib. O artıq sərgilərə də dəvət almağa başlayıb. Nar festivallarında iştirak edirəm, bir dəfə Bakıda sərgidə olmuşam, bir dəfə Sumqayıt Dövlət Universitetində olmuşam, belə dəvət olanda getmək istəyərəm sərgilərə. Rəşid usta hazırda milli görünüşlü fayton üzərində işləyir. Həmin əsərini isə noyabr ayında Göyçayda keçiriləcək Nar festivalında nümayiş etdirəcəyini deyir. Vahid Fəxri, Rövşən Məmmədov, Fidan Eldarova, ASTV Xəbər. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz xəbərlər bu qədər. Saat 20-də ASTV Xəbərin əsas buraxılışında yenidən görüşəcəyik. Diqqətiniz bizdə olsun. Sağ olun.